İstirahət gözəldir, amma dincələndən sonra gərək xoş anlar yaşadığın həmin o məkanda xoşa gəlməz izlər qoymayasan. Son illər paytaxtda bir çox parklar və istirahət güşələri yaradılıb. İstirahətin piknik növünü seçənlər də az deyil. Bəziləri yeyir, içir, özündən sonra istirahət məkanında antisanitar vəziyyət qoyub gelir. Təəssüf. Həqiqətən təəssüf. Burada belə bir sual insanı düşündürür. Belə davranan şəxslər özləri istirahət üçün getdiyi məkanda antisanitar vəziyyətlə üzləşəndə necə reaksiya verər? Əmin olun, üzr istəyirəm söyləyəcəklər. Onda belə natəmiz davrananlar siz də əmin olun və düşünün ki, natəmiz davranışınıza görə sizi də söyürlər. Yay fəsli gəldiyinə görə gənclərin də bir çoxu piknik eləmək üçün parklara üst tuturlar. Hal-hazırda biz də Dədə Qorqud parkındayıq. Gördüyünüz kimi gənclərin bir çoxu piknik eləyirlər. Sadəcə olaraq antisanitariya qaydalarına riayət eləyənlər də var, eləməyənlər də. Mənzərəni yaradanlardan etdikləri əməlin nə dərəcədə doğru olub olmadığını soruşduqda isə yığışdıracağıq deyib vəziyyətdən çıxanlar da oldu, ağzına su alıb oturanlar da. Burada antisanitar vəziyyət yaratmışsınız. Bəli. Tumları çıxdırıb yerə getirmişsiniz. Nə dərəcədə doğru? Yanınızda da salafanlar vardı, olmazmı ki onları içine atarız? Burada tökmüşsünüz dibləri. Yığışdırasınız. Parka daim gələnlər də mövcud vəziyyətdən narazıdırlar. Sakinlər deyir ki, tullantıların gölə, ağacların dibinə, tum qabıqlarının yaşıllığa atılması həm antisanitar vəziyyət yaradır, həm də parkın gözəlliyinə xələl gətirir. Piknik eləməyə gəlirlər və hər kəs riayət etsə normal şəkildə biz yenə də gələ bilərik və daha rahat əyənə bilərik. Antisanitar vəziyyət olmaz. Əlbəttə. Zibilləmək belə deyək olmaz. Tumla istifadə edib tumun qabığını yerə atmaq falan bunların hamısı lazımsız bir şeydir. Bu həm belə bir gözəlliyə ya, xələl gətirir. Xadimələr və s. fəhlələr olan da əziyyəti 1-5 artmış olur. Ümumiyyətlə, hər bir şəxs öz tökdüyünü yığışdırıb getməlidir, bu vacibdir. Çünki təbiət həmçinin bizim təmiz oksigen almağımızda böyük rol oynayır. Piknik etdikdən sonra yığışdırmalıyıq da, yəni yerlə təmizləməliyik, elə getməliyik üçün. Vəziyyətlə bağlı Dədə Qorqud parkında tullantıların süni gölə atılması ilə bağlı Fəvvarələrin İstismarı İdarəsindən məlumat verildi ki, parkda təmizlik işləri ciddi nəzarətdə saxlanılır. Gün ərzində bir neçə dəfə parkın ərazisi, o cümlədən göl tullantılardan təmizlənir. Həmçinin sakinlərdən parkda təmizliyə riayət etmələri xahiş olunur. Ən azından parka xidmət göstərən xidmətçilərə hörmətlə yanaşıb, onların işini artırmasınlar. Parklarda yaradılan bu şəraitdən suyu istifadə etmək yox, əksinə antisanitariya qaydalarına riayət edərək təbiəti bərabər qoruyaq. Ləman Abbaszadə, Əziz Əzizov, ATV Xəbər.